Fazil müəllim fotosessiyaya baxıb nə dedi? Həyatım, sən çox gözəl görsənirsən. Mən səninlə çox fəxr edirəm. Rəqsanə İsmayılovaya sahiblənmək, onu evinin xanımı etmək üçün kişi hünəri lazımdır. Hər kişinin işi deyil. Öz əlinizi öz əllərinizə saxlayın da. Hər kişi axı sizin ayağınızı görmək məcburiyyətində deyil. Hər kişi sizin sinənizi görmək məcburiyyətində deyil. Görmək istəyənlər hansısa bir şəkildə yolunu tapır görür onsuz da. Deyir, qoyun nədir? Sürü sağa qurban. İndi sürünü sizə qurban eləyənlər vardır. Nə çox qurbanlar. Siz onları qurban edirsiniz. Onlar da sizi qurban eləyir. Bari bizi qurban eləməyin. Vallahi mən qurban olmaq istəyirəm. Mən yaşamaq istəyirəm. Mən istəmirəm mən ürək xəstəliyinə düşüm. Siz elə bir üstəci kişilər baxır sizə. Vallahi şöyle biz kişilərdən beş bədər olmuşuq biz. Otururuq belə. Görək bir gün filan kəsəfrə harasını açıb çıxacaq. Qadınların da hormonları dəyişir ha. Adam nə qədər lüt ətcə bəla, ətcə bela, nə bilim neysə də. Hormonlar dəyişir. Deyirsən də bu hormon bədbəxt neynəsin? Bu Azərbaycan televiziyasında bir dənə paltarlı adam görmür. Səhlə döndəriblər zooparka. Kim evdən necə buraxdılar elə bilirsən? Geyinmirlər, koftan geyinirlər, şalvar yaddan çıxıb. Ya da yufqan geyinirlər, kofta yaddan çıxır. Buzqalterlə çıxırlar efirə. Nə olub, nə xəbərdir? Nə bilim olub. Belə də ki, sizə xoş, mən ondan da xoş, mən də baxıram Feyziyə buluram. İş orasındadır ki, qadının haqqında danışır. Qadın qadına düşmənlik eləyir. Yəni, başa düşürsünüz nə demək istəyirəm? Yəni, sən qadınsan. Bir sənin vicdanın, bir sənin, necə deyim, bir vicdanı bir əlivin üstünə qoy. Deyən ki, kiminsə haqqında danışıram, onun da balaları var, qulaq asırlar. Mən necəyəm, nətərim özüm yaxşı bilirəm. Sənin mənim təqdim eləməyə ehtiyacım yoxdur. Amma sən bu günlərim başa düş ki, yəni sənin də səhvlərin olub həyatında. Yəni bu günlərim düşərəm, səni istəyən o qədər jurnalist dostlarım var ki, səndən xoşu gəlməyən o qədər ətrafında sənin işlədiyi insanlar olubdur ki, hamı sənin keçmişimi bilir də, mən bilmirəm ki, onlar bilirlər. Örgənərəm hamısını, ağzımı açaram, yumaram gözümü. Amma mən istəmirəm. Deyirəm ki, nəyimə lazımdır mənim? Özü bilər, öz işi, hərənin öz şəxsi həyatıdır, qarışmıram. Mən qarışmağa da haqqım yoxdur. Sən mən hələ başıma o iş gələndə çıxıb ağzından böyünələr danışmışsan. Niyə? Neynəmişəm? Sənə güllə atmışam. Sənlə mənim nə işim? Həyatda hamının başına hər şey gələ bilər. Bilmək olmaz bir saniyədən, bir dəqiqədən sonra nə baş verir? Sən mən olmayanda da barmağı belə göstərib ağzıma gələnləri danışmısan. Sən və səni kimi bir çox dırnaq arasında olan savadsız, işini bilməyən, TikTok'dan, Instagram'dan yapışıb cəmaatı söyməklə pul qazanan haramzadalar, sizlər. Nə istəyirsiniz bizdən? Nə alıb verə bilmirsiniz? Qadın sənə bir vicdanın olsun, bir Allahın olsun, bir mənliyin olsun. Bəstirin də. Sən mənim ərimin kişiliyindən danışırsan. Əvvəla Fazil bəy bilir ki, onun həyat yoldaşı müğənnidir. Fotosessiya bütün dünyada eləyəndə yaxşıdır. Bəzi müğənnilər edəndə xoş gəlir sizə. Mənim daşım nə yaman ağır olub düşüb sizin hamınızın təpəvizə elə altından qalxmayasınız. Mənim ərimin kişiliyindən danışırsan, bir günlük gəl mənim ərimin sənə kişiliyini sübut eləsin. O həddə çatdırırsınız ki, bu formada danışım. Belə yaxşı eləyirəm. Ərim icazə verir, ərimin içindən gəlir. Sizə girib çıxan nədir bəs? Sizi yandıran nədir? O həddə çatdırmayım, mən də belə danışmayım. Mən də yaxşı eləyirəm, belə danışıram. Əgər Səidə, Fazil mənim kişini yoxlamaq istəyirsə, gəl göstərsin sənə. Bundan artıq bəs nə deməliyəm mən? Nə deməliyəm də?